Президент Турции Реджеп Тайип Эрдоган сегодня привился первой дозой вакцины от коронавируса, сообщает агентство Анадолу. Турецкому лидеру ввели вакцину в городской больнице Анкары. Напомним, что первым в Турции привился министр здравоохранения Фахриддин Коджа. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arıbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.